Hər vaxtınız xeyir olsun, əziz və sevimli tamaşaçılarımız. Bugün yenidən sizinlə bərabərik. Verilişimizin bu dəfəki qonağı Respublikanın əməkdar artisti, sevilən aparıcımız Nailə İslamzadədir. Nailə İslamzadə 1961-ci ildə Balakən rayonunda anadan olub. Orta məktəbi Balakəndə bitirdikdən sonra Rus Dili və Ədəbiyyatı İnstitutuna, indiki Slavyan Universitetinə daxil olub. Tələbəli illərində müsabiqə yolu ilə Azərbaycan Dövlət Televiziyasında işə qəbul olunub. Diktor, aparıcı, jurnalist kimi fəaliyyət göstərib. İşlədiyi müddət ərzində xəbərlər proqramının əsas aparıcılarından biri, dövlət bayramlarına həsr olunmuş proqramların və tədbirlərin, eləcə də televiziyada çox səpkili verilişlərin aparıcısı və müəllif olub. 1998-ci ildə Azərbaycanın əməkdar artisti adına layiq görülüb. Hazırda Azərbaycan Rabitə və İnformasiya Texnologiyaları Nazirliyində Multimedia Mərkəzinin rəisi vəzifəsində çalışır. Öz gözəlliyi və rəvan diksiyası ilə uzun illər milyonlarla televiziya tamaşaçısının zövqünə oxşamış Nailə xanımın ömür dəftərini vərəqləmək üçün yollardayıq. Ənənəni pozmayıb, Nailə xanımın doğma elinə, Balakən şəhərinə üz tutduq və onunla ata evində görüşdük. Sevimli bəzi tamaşaçılarımız gəldik, çıxdıq sevimli Nailə xanımın ata yurduna və mən düşünürəm ki, Nailə xanımın ata yurdu ilə bağlı çox xatirələri var. İstəyərdim ki, o xatirələri sizinlə bərabər hamımız eşidək, dinləyək və düşünürəm ki, doğrudan da bugün çox gözəl bir gün olacaq. Xoş gördük Nailə xanım. Salam, salam. Xoş gördük, xoş gəlmişsiniz. Çox şadım. Mənim bu doğma ata ocağımda sizi görməyimə çox şadım. Çox sağ olun. Maşallah, hər zaman olduğu kimi çox gözəlsiniz Nailə xanım. Çox sağ olun, siz də, siz də. Çox sağ olun. Nailə xanım, haradan başlamaq istəyirsiniz? Bilirsiniz Zümrüd, indi içəri əslində dəvət edeyim gərək sizi o dəqiqə, amma mən sizə bir şey göstərmək istəyirəm. Baxın, bu qapı mənim uşaqlığımda olan qapıdır. Bu qapı? Təsəvvür eləyin, görün neçə illərin qapısıdır, dəyişməyiblər. Mənim uşaqlığımdan dəyişməyən yeganə bu qapıdır, mən buna çox şadam. Bax, bu balaca qapıdan girirdim, çıxırdım, əsas giriş qapımız buraydı, amma... Mənim uşaqlıq evim, bax bu digər qardaşımın evidir, amma mənim doğulduğum ev buradaydı. Buradan? Aha, bilirsiniz dünyada hər şey dəyişir. Düzdür, mən təəssüf edirəm ki, mənim doğulduğum ev indi yoxdur, amma həyat dəyişir də. Ona görə mənim kiçik qardaşımın oğlu burada o evi söktü və yerində başqa bir ev tikir özü üçün. Sağlığına qismət. Sağlıqlarına qismət olsun. Yəni, mənim bu qardaşım da, o da ikisi rəhmətə gediblər uşaqlara. Ona görə bizim həyat oradan başlayırdı, belə böyük arxası, böyük həyat idi. İndi... Nailə xanım, neçə ildə artıq bu ev sökülüb? Ha, yeni sökülüb. Necə hissdir, bax, əvvəl bütün xatirələriniz olub, uşaqlığınız, xatirələriniz o evlə bağlı idi. Yəni, hər zaman bura gələndə düşünürdünüz ki, bax, o ev durduqca... Əlbəttə ki, mən bu evdə doğulmuşam. Uşaqların içində biz 5 uşaq olmuşuq və ən kiçiyi mən idim, 4 oğlan bir qız və yeganə mən idim ki, bu evdə doğulmuşdum. Qardaşlarının tək bacısı olmuş Nailə xanım illərin burulğanında böyük acılarla qarşılaşıb. Ata-ana itkisi ilə yanaşı, üç qardaşın itkisi ilə də barışmalı olub. İndi onun yeganə təsəllisi ata yurdunun, qardaş ocağının boş qalmamasıdır. Demək, yeganə mən bu evdə doğulmuşam. O biri qardaşlarım, mamamın ata yurdu vardı, orada doğulublar. Yəni sizin üçün daha doğulmadı? Anamın atası, babası Balakənin bəylərindən olublar. Anam gəl, orada yaşayırdılar. Mənim atam bura gəlmədi. Çox maraqlı bir tarixçə var. Mənim atam müəllim idi. Deməli, Bakıda universiteti bitirib, riyaziyyat müəllimi gəlib Balakənə dərs deməyə. Anam da kitabxanada işləyirdi. Müəllim də hara gedər kitabxanaya. Elə tanış olublar. Orada tanış olublar. Anam birinci istəməyib. Anam çox belə qururlu qız idi. Belə hündür boy, həm də ki, çox hər kəsi yaxına bıraxan deyildi. Atam da ona yaxınlaşa bilməyib, məktub yazıb ona, gətirib özü verib, məktubu da yazıb. Anam da gözün qabağında cırıb atıb onu. Atam gedəndən sonra onları yığıb başlayıb oxuyub.
görüm ne yazıb buna. Xoşuna gəlirmişdi yəqin. Xoşuna gəlirmiş, hə, belə. Və bu evdən mənim o qədər xatirələrim var idi. İnanın, evin divarları subaq olunmuşdu belə. Geçən belə evdə parıldayırdı. Mən ingilis dilini o divarlarda öyrənmişəm. Yəni mənim üçün yazı taxtasını əvəz eləyirdi. Aha, təbaşirlə yazırdım sözləri, oxuyurdum. Nə yadımda qalıbsa belə-belə yazırdım, sonra silirdim. Aha, belə təbii ki indi xatirələr çoxdur bu evlə bağlı. Amma nə edəmək olar? Həyat dəyişir, hər şey dəyişir. Hər şey dəyişir. Biz özümüz də dəyişirik təbii ki. Mənim digər qardaşım burada yaşayırdı, həyətin bir tərəfində. Orada, indi bu həyət böyük idi. Burada bizim bir təndir var idi. Mənim anam o qədər zəhmətkeş idi. 5 uşaq olmuşuq, öz uşaqların hamısı yaxşı oxuyublar. Mənim qardaşlarım məktəbi qızıl medalına bitiriblər. İnanın, bəlkə də müəllimlərindən çox bəzən o riyaziyyatı, fizika, kimyanı yaxşı bilirdilər. Və içlərində bircə mən humanitar yönümlü olmuşam. Nailə xanım, qeyd elədiniz ki, burada təndir vardı. Bəs o nə vaxt söküldü? O çoxdan sökülüb. Çoxdan sökülüb. İndi bizdə yeni gələn nəsil artıq təndirdə bişirirlər. Amma dediyim kimi, anam çox zəhmətkeş idi. Siz təsəvvür edin, bu həyət yay vaxtı cücələrlə dolu olurdu. Aha, saxlayırdılar. Burada bizim cücə saxlayan yerimiz vardı. Çünki uşaqlar institutda oxuyurdular. Oradan gələndə, tətilə gələndə bizim evdə hər gün, iki uşaqlar idi, hamısı yemək istəyirdilər, 4-5 tabaka bişirdi evdə. Hər gün o cücələr kəsilirdi, xüsusi uşaqlar üçün bunlar bəslənirdi. Mən kiçik idim. Mən kiçik idim. 4 qardaşın bir bacısı. 4 qardaşın, maşallah. Çox ərköyün idim. Amma onlarla gedirdik. Bax, bizim evin də arxasında bağ var idi, funduq bağı var idi. Və orada qışda gedirdilər quş vurmağa orada. Aha, mən də aparırdılar. Qar olanda xizək yox idi, böyük belə lapatka var idi. Mən onun üstündə otururdum, məni tuturlar, özlərindən aparırdılar. Futbol oynayanda məni qapıda qoyurdular. Mənə o qədər uşaqların içində biraz ərkə söyün, biraz nəvazişli, belə böyümüşdüm. Nailə xanım, mən belə başa düşdüm ki, sizin uşaqlığınız çox qayğısı, çox xoşbəxt olub, elə deyirmi? Hə, mənim çox gözəl uşaqlığım olub. Uşaqlığınız olub. Demirəm, biz çox varlı yaşayırdıq, amma mənəvi cəhətdən çox zəngin ailə idik, çox ziyalı. Atam müəllim olub, texnikumda işləyib, sonra məktəb direktoru olub. Amma o qədər belə ziyalı. Atam səhər gedib axşam gələrdi işdən, çox işləyirdi. Anam isə evdə. Bütün təsərrüfat, evin qayğıları, uşaqların yeməyi, içməyi, nə almaq, nə gətirmək lazımdır və heç kimi buyurmayıb. Hər kəsin arxasınca özü qaçıb. Allah rəhmət eləsin, ruhları şad olsun. Allah ölənlərimizə rəhmət eləsin. Nailə xanım, amma hal-hazırda 4 qardaşdan sizin bir qardaşınız qalıb. Allah ona ömür versin. Çox sağ olun, bir qardaşım var, o Moskvadadır. Profesordur, o çoxdandır, bir 50 ildən artıqdır ki, Moskvada yaşayır. Xoş gördük. Xoş gəlmişsiniz, həmişə siz gələsiniz, çox şadıq sizi görməyə. Zümrüt xanım, Firuzə mənim ikinci qardaşımın həyat yoldaşıdır. O qardaşım hamısı mənə çox istəyirdi. O elə bil ki, hamısının içində ən çox istəyəni o. Məsəl üçün, nəsə lazım olanda, bir pul lazım olanda, heç deməzdi nə? Deyir, get, nə qədər istəyirsən götür, məsəl üçün belə. Bir də olduğundan da nəyə varmısa? Ümumiyyətlə, Nailə hamını sevilmişsidir, tək bir zamanı yox, hamını sevilmişsidir. Biz Nailəni çox istəyirik, Nailə bizim fəxrimizdir, bizim qayağımızdır. Gəlin baldıza deyir, bax, nəzərə alın. O baldız deyil, o bizə bacıdır, böyük. Böyüyümüz də demək olar, bizə həmişə göstərir, düzgün göstəriş verən Nailədir. Mən bir şey deyim, çünki mənim anam, mən Bakıda yaşayıram, anam öz yurdundan əl çəkmədi də, ev keçəni söküldü. Mamam da 6-7 aydır rəhmətə gedib də. Gördü söküləndə. Öz evində qalırdı, aha gördü, hə gördü, amma o da bilir ki, həyat dəyişir, amma anam Firuzənin yanında qalıb. Mənim anamın bütün ağırlığı, çətinliyini Firuzə çəkib, halal eləsin. O da mənə dayaq olubdur da, tək mən ona yox. O da mənə çox dayaq olub. Firuzə üç qızı var, hərəsi bir yanda ərdədir, Firuzə də tək idi. Anam da indi uşaqlarından sonra, anam da indi tək qaldı. Düz o tərəfdə də gəlin vardı. Anam gəlinlərin içində, o birilər inciməsin, ən çox Firuzə xanımı. Firuzəni istəyirdi. Firuzənin də ona münasibəti hamısından yaxşı olub.
Firuzə xanım, Nailə xanımın uşaqlığını istəyirəm biraz xatırlayaq. Mən uşaqlığını o qədər görməmişəm. Biz qonşu olmuşuq. Həmişə bizim küçədən keçirdi. Çox xoşuma gəlir. Maması ilə gedirdi, süd almağa mağazinə gedirdi. Çox xoşuma gəlirdi. Sonra bura gəlin olanda gördüm ki, çox şən, belə hamıya rəftarı xoş. Uşaqlarıma Nailə çox böyük dayaq olub, çox dayaq olub. Bakıda oxuyanda uşaqlarım onun yanında qalıblar, o nəzarət eləyib. Taxtı, mən Nailə çox boşlayam. Həyatımın yarısını ona boşlayam. Doğrudan da. O mənə bacı olub. Allah sizə də ömür versin, Allah çox sağ olun. Allah ona da ömür versin. Allah o balasını qorusun. Amin. Oğlu uşaqlı olsun. Bizim arzumuz da bircə Nailə nəvəsini görsün. İnşallah Firuzə xanım. İnşallah ağzından eşitsinlər sizi. Amin. Çox sağ olun Firuzə xanım. Çox sağ olun. Uşaqlığım demək olar ki, buralarda keçib. Təbii ki, o tərəfdəki evlər yox idi, buralar daha biraz boş idi. Amma uşaq vaxtı mənim ən çox qayğımı çəkən, bax burada bizim Tama xala var idi. Çox heyif ki, mən onun səhər yanına getdim, sizlə görüşməzdən əvvəl. Onunla görüşdüm, hal keyfini soruşdum. Anamın ən yaxın rəfiqəsi, anamın dərd sirdaşı və mənim xala əvəzi ilə xalam daim olmayıb mənim. O əvəz eləyib. Həmişə əlimdən tutub özü ilə toylara aparardı. Çünki mən tək uşaq olduğum üçün həmişə məni çox yerə qoymurdular. Amma Tava xala əlimdən tutub məni aparardı hər yerə. Böyük məmnuniyyətlə gedərdim yanına, amma narahat eləmək istəmirəm. Yəni insanları çox görərək həyəcanlanar. Səhər getdim, baş çəkdim, görüşdüm. Hər gələndə gedirsiniz Nailə xanım? Özü gəlirdi. Özü gəlirdi. Özü gəlirdi. Hə, mən 1-2 gün yəbə burada 2 addım da bizim evə. Düzdür. Anam da var idi deyə. O anamdan kiçikdi. O dedi ki, mənim borcumdur ki, böyüyün yanına mən gəlim. Ha. Çox təəssüf. Allah şəfasını versin xəstələrinə. Allah şəfa versin. Aha. Bəs başqa qonşularla münasibətiniz necədir? Bu qonşular sonradan gəlib. Yəni ki, bir dənə o qonşu idi bizdə. Bir də var bax burada. Bilirsiniz, Zümrüd xanım, biz uşaq olanda düzdür, kurortlara o vaxtı gedirdik. Çıxaltuba vardı, atam ora aparırdı. Sonra Yesintuki, filan, Kislovodsk, belə şeylər buralara gedirdik. Amma bizim ən böyük kurortumuz Qubek dağlarıdır. Dağlar. Və uşaq vaxtı böyük maşınlar olurdu. Onlarla atam bizi aparırdı dağa, çadırı qururdu. İnanın, mən oradan gələndə yanaqlarım qıpqırmızı olurdu. Atam çox qala bilmirdi, bizi qoyurdu, yemək falan gətirirdi, ora aparırdı. Və bizim qonşulardan da orada çox başqa adamlar da qalırdılar. Bax, burada bir qonşumuz vardı, Kərimət xala və onun gəlini, qızları, onlara bizlə olurdular. Onda mən uşaq idim, onlar cavan idilər. Və onlar rəhmətə gediblər, Allah rəhmət eləsin. Bir dənə Elmira müəllimə var, o mənim uşaqlığımı xatırlayar hər halda. Mən də onu anam rəhmətə gedəndə görmüşdüm. Ondan sonra görməmişəm. İndi girək görək həyətdədir mi? Gəlin girək baxaq. Görək evdədirsə, bir onunla da görüşüm. Nailə xanım uşaqlıq illərinə qayıtdıqca qonşuları ilə münasibətdən, get-gəllərdən ağız dolusu danışır. Bilmirik bu məhəllədə o illərin mehribanlığı qalıbmı, amma Nailə xanımın üzünə bütün qapılar bu gün də açılır. Kimsə var burada? Gəlin. Nə gözəl həyətləri var, maşallah. Hə, böyük həyətləri var. Salam Elvira müəllimə, xoş gördük, xoş gördük sizi, xoş gördük. Qəhrəmanımızın uşaqlıq və məktəb illəri qapısını döydüyümüz Elmira xanımın gözləri önündə keçib. O illərin niskili, bugün Elmira xanımı acı qəhərə boğsa da bölüşəcək, paylaşacaq çox xatirələri var. Elmira xanım, necəsiniz? Şükür Allaha, yaxşı olasınız. Dəhərləndiniz Nailə xanımı görüb. Anamı xatırladım. Anasını xatırladım, onun uşaqlığını xatırladım. Bilirsən, bizim qonşuluqda İndi sıxlıqda o vaxtlar az idi. Az idi. Evlər az idi, uşaqlar da az idi. Çünki Nailə elə idi. 5-də oxuyardı. 5-də oxuyardı, gələrdi. Yığardı uşaqları. Bizim de 2 qız var idi. Bax bu yolun siz bulduğunuz ev bura. Bəli. Bax, ora yığılardılar. Axşam yay vaxtıdır. Axşam üstü yığılardılar. Uşaqlar qəşəng düzərdi. Aha. Bax, o vaxtdan aparıcılıq aparırdı. Dərs keçirdim. O vaxtdan dərs uşaqlarına dərs keçirdim, müəllim olurdu. Uşaqlara dərs söyləyirdi, şeir soruşur, şeir bildiklərini. Səhv olan yerini düzəldirdi, duruş qaydasını, demə qaydasını, hər şeyi öyrədirdi.
Bax, ilk dəfə Nailə xanımı televizorda görəndə, bax, necə hisslər keçirdiniz ekranda görəndə? Sevindim. Sevindiniz? Sevindim ki, dedim ki, bizim qızdır. Bizim rayonumuzun qızıdır. Bizim qonşumuzun qızıdır. Yaxşıdır. Çox sevindim. Anası ilə münasibətiniz yaxşıydı, rəfiqə idi isə? Çox, çox, çox. Gəlib getmək vardı bizə, çox yaxın. Sağ olsunlar qonşular. Həmişə bayramda yaxın. Bir mamam böyük idi, ona görə həmişə gəlirdilər, yad edirdilər. Papir eləyirdi, bizə nə düşdü, ona kim və necə olsa gəlib yolu xar çatardı biz tərəfə. Nailə xanım kimi oxşur, atasına yoxsa anasına? Bir anasına da oxşarılırlar. Anasına oxşarılırlar. Anasına da oxşarılırlar. Biz Nailə xanım 4 qardaşın bir bacısı idi. Bəli. Öz də yəqin bəzən onlarla bərabər oğlan kimi olurdu, hə? Olurdu elə yoxsa elə xanımlığın qoruyub saxlayırdı uşaqlıqda? Saxlayırdı. Saxlayırdı. O tərəfi Elmirə müəllimə görmürdü. Onu biz həyətdə eləyirdik. Ona həyətdə həyətdə xəbəri yoxdur. Ondan xəbəri yox idi. Ondan xəbəri yoxdur. Bizim həyətdə olan işlər idi. Nailə xanım vaxtı ikən onu məktəbə qovuşduran bu yolların izinə düşüb elə bil uşaqlığını axtarır. Yol boyu da onun gələcək uğurlarına bələdçilik eləmiş müəllimlərinin hər birini dərin hörmətlə yad eləyir. Bax, Zümrüt, bu yol mənim məktəbə getdiyim yoldur, qısa yoldur. Daha doğrusu, o biri böyük yol, şəhərin mərkəzindən keçir. Amma mən 5 il Nəsimi məktəbində oxumuşam. Sonra yeni məktəb dikdilər, Nizami məktəbi. Bir hissəni keçirdilər ora, təbii ki, bizim sinifdə keçdi ora. Və bu yolla gedirdim mən məktəbə. Sən, o qədər buradan addımlamaq, elə bil ki, özümü o illərdə hiss eləyirəm. Amma burada bir müəlliməmiz yaşayırdı bizim. Bir neçə müəllimə vardı. Bu küçədə. Burada Fatma müəllimə vardı. Görək, inşallah evdə olar. Qapını döyək. Mən təzə işə başladığım dövrdə Nailə xanım 8-ci sinifdə oxuyurdu. Çox fəal, çox bacarıqlı, çox qabiliyyətli. Deməli, sinif idi bunların sinif. Nailə xanım da seçilirdi Nailə xanım. Xüsusən seçilirdi. Bütün tədbirlərdə demək olar ki, aparıcılıq Nailə xanım eləyərdi. Həm də əlaçı idi, yaxşı oxuyurdu. Deməli, çox tərifləndi. Rayon tədbirlərində də təkcə məktəb yox, rayon tədbirlərində də çox fəal olub. Ziyalı ailədə böyüyən qızdı Nailə xanım, atası Allah rəhmət eləsin. Hümbət müəllim mənim müəllimim olubdu. Sizin də müəlliminiz? Mənim də müəllimim olubdu. Atam demək olar ki, Balakənin bir 90%-nə dərs deymişdi. Eyni zamanda biz, mən təşkilatçı müavin işləyən dövrdə, Hümbət müəllimlə bir yerdə müavin işləyirdi Hümbət müəllim də, dərs hissə üzrə bir yerdə işləmişik. Gözəl ailədə böyüyən qızdır. Özü də gözəldir. Allah saxlasın. Fəxr edirəm. Fəxr edirsiniz. Fəxr edirəm ki, bizim məktəbin bu cür yetişdirməsi vardır. Düşünürdünüzmü nə vaxtsa bax Nailə xanım uşağı olanda ki, bax məhz Nailə xanım aparıcı olacaq, məhz bax belə sənətkar olacaq. Vallahi o aparıcılıqdan məktəbdən başlayıbdı. Yəni düşünürdünüz də, yəni bu yol davam eləyəcək. İndi çox qabiliyyətli idi, həmin sahədə də çox sərbəst idi. Şükür Allaha, indi də verilişləri çox gözəl aparıcısıdır. Allah uğurlarını bol eləsin. Çox sağ olun. Amin. Allah can sağlığı. Çox sağ olun. Mən sizin kimi müəllimlərin sayəsində belə olmuşam. Baxmayaraq ki, Fatma müəllimə çox gənc idi. Yəni biz yuxarı sinifdə olanda Fatma müəllimə gəlmişdi dərs deməyə. Amma Fatma müəllimədən çox şey öyrənmişik. Çox sağ olun. Var olun ki, mənim müəlliməm olmuşsunuz. Sağ olun. Siz də sağ olun. Nə yaxşı gəlibsiniz, nə yaxşı məni xatırlayıbsınız. Çox sevindim. İşə dərsə gedən yol idi. Keçən də bir sizə mütləq Fatma müəlliməyə deyək buradan. Allah saxlasın. Bax, o vaxt ki, Nailə xanımla bağlı hansı bir xatirəniz qaldı yadınızda? Olubmu, bax, elə bir şey ki, yenə həkk olunub yaddaşınıza? Nailə xanım, o Zoya Kosmediyam Yanska Rusça bir fən gecəsi keçirilmişdi. Aha. Necə yadınızda? Galina Vladimirovna, orada, bəli, Galina Vladimirovnaya bu çox belə
severdi o kadını, bağlıydı. Hatırlayırsınız onu. Ben niye hatırlamıram? Görürsünüz. Şimdi hemen fen gecesinde onun giyimi, keçimi, özünü o Zoya Kosmedemyanskaya oxşatmağı çok güzel fen geceleri keçirlerdi o vaxtında. Hamısında da fəal iştirakçıydı bizim ailə kızımız. O vaxtı məktəbdə bilirsiniz Balakən çox belə ziyalı inkişaf eləmiş rayonuydu. Başqa rayonlar inciməsin, onlara nisbətən mənim uşaqlığımdan. İndi biz gedəcək göstərəcəm mən o yerləri də nələr vardı o vaxtlar. Və məktəbdə də müəllimə çox doğru deyir ki, bizim fən geceləri keçirdi, karnavallar keçirilirdi. Bəs xüsusi paltarlar tikdirirdik. Bu 70-ci illər idi. Çastuşkalar oxuyurduq. Qalina Vladimirovna rus dilindən dəstəyirdi. Mənə rus dilini daha çox sevdirən o olub. Coğrafiyanı sevdirən Fatma müəllim olub. Yəni ki, hər fənin sinif müəlliməmiz vardı, ziyafət müəllimə. O kimyanı sevdirib bizə. Yəni ki, bilirsiniz, müəllimlərdən çox şey asılıdı. Ona görə də Fatma müəllimə o illəri görürsünüz, gözəl xatırlayır ki, biz hər gecəyə bir paltar tikdirirdik. Ədəbiyyat gecəsində Mirzə Fətəli Axundovun o saçaqlardan məsəl üçün o paqonlar eləyirdik, belə düzəldirdik onun qiyafətində. Necə maraqlıdır. Yəni çox aktiv olmuşuq. İndi bu dəqiqə o cür mən deyirəm uşaqlara da, bəs belə karnavallar biz keçirərdik. Uşaqlar müxtəlif qəhrəmanların obrazlarını canlandırırlar, paltarlar hazırlayırlar. Çox gözəl tədbirlərimiz keçirilərdi. O dövrdə. Fatma xanım, Allah sizə ömür versin, Allah sizə can sağlığı versin. Çox sağ olun Fatma Hanım, çox sağ olun. Sağ olun ki, həyatımda olmuşsunuz. Var olun, Allah can sağlığına uzun ömür versin sizə. Amin. Müəllimlərinə qarşı sayğı ilə yanaşan, illərin keçməsinə baxmayaraq onları arayıb axtaran Nailə xanım bugün ilk müəlliminə də baş çəkmək istəyir. Biz də yolumuzu Nailə xanımın ilk müəlliminin evindən salırıq. Zümrüt sayəndə ibtidai sinif müəlliməmi görəcəm. Səncə neçə il görməmişəm onu? Bilmirəm, su deyə bilmərim, siz deyin. 50 il bundan əvvəl, 50 il görməmişəm. Maşallah, Allah ömür versin müəllimə də sizə də. Gedək görək. Gedək, çox maraqlıdır, görək mana müəllimə. Görək necədir? Mana müəllimə. Salam. Salam, xoş gəldiniz. Maşallah, o gözəlliyiniz üstünüzdədir. Bay, bay, maşallah. Mana müəllimə, haqqında çox danışdınız. Salam, əleyküm, xoş gəldiniz. Xoş gününüz olsun, necəsiniz? Çox sağ ol. Yaxşılıqdır. Biz məktəbdə oxuyanda mana müəllimə çox gənc idi. Bizə dərs deyirdi. 23 yaşım vardı sizə dərs deyim. Hələm 23 yaşım vardı. O qədər gözəl, qəşəng belə bədən quruluşu. Hamı həsrətlə baxırdı ona. Həm də ki, mənim çox yaxın rəfiqəm. Əmisinin yoldaşı idi, Əminənin. Əminə yoxdur, indi Türkiyədədir. Nailə xanım dedi ki, bir 50 ildir sizi görmür. Elədir. Amma mən bunu görürdüm televizyonda. Tez-tez görürdüm, baxırdım. Fərəhlənirdim. Sevinirdik. Diktor olanda birinci, sonra adamlar və talihlər ilə iş yaparanda. Axırıncı da ötən günlərdə. Elə həmçə görmüşük. Ümumiyyətlə, Nailə elə balacalıqdan da bilmək olardı ki, bu nə edəcək? Gəlirlikdə nə olacaq bunun üçün? Nəyə görə? Çünki yeni yetmə vaxtında uşaqlarda bəzi gümrahlıq, bəzi qaynarlıq olur da. Nailədə yox idi elə bir şey. Tərpənmirdi yerindən bəlkə də. Ancaq dərsinə baxırdı, dərsini yazırdı, oxuyurdu. Belə qaynayım. Onlar nə qədər qaynar edilərsə, bu o qədər təmkinli, ağır idi balaca olmağına baxmayaraq. Siz elə gələk, məktəbdə elə otururamış sinifdə. Amma mən çox hərəkətli olmuşam, belə baxanda indi müəllimə kimi dərsdə intizamlı olmuşam. Bəli, bəli. Üzünü xatırlayırsınız? Nə? Üzünü xatırlayırsınız, uşaq üzünü. Şəkil vardı, künç sinifdə çəkilən, ha axtarı tapa bilmədim, saxlamışdım deyə qədər də, kollektiv şəkildə. Onda yumru üzü vardı, belə, bəz dolu kimi də. İş orasındadır ki, Nailənin atası mənim müəllimim olubdur, riyazət müəllimi, 3 il mənə dərs deyib. Görüncə maraqlıdır. Fatma müəlliməyə dərs deyib. Bu hansı qapıya getsən, o deyər ki, Hümbət müəllim mənə dərs demişdi. Çünki babam uzun müddət müəllim işdi. Sonra dərslə müdür olubdur, 76 yaşım bitti mart ayında. Ondan sonra yaddaşımda bir şey qalardı bilər, qalmayardı bilər, amma xatırlayıram, hər şeyi xatırlayıram. Gözümün qabağındadır balaca vaxtı bunların. Təsəvvür edin ki, bəlkə də 70% bunların sinifi ali təhsil aldılar.
Çoxsu müəllimin, ondan sonra həkimin uşaqları idi, yaxud da ki, məktəb direktorunun uşaqları belə də. Hamısı savadlı ailənin uşaqları idi. Savadlı olmayan fəhlənin də kolxozçunun uşağı çox gözəl oxuyurdu. Çox tələbkar idim mən özüm, onlar da həvəskar idilər, baxırda. Məni çox istəyirdilər bir sözlə. Hə, çox mən 43 il işləmişəm. 43 il maşallah, maşallah. İşləmişəm. Amma həmişə də müxtəlif nədə olan uşaqlar olublar. Amma hamısı bir-birinə yaxşı. Elə sinifim olub. Təsəvvür edin ki, yazıram bura 5. Tez baxırdı ki, onun 5-i mi böyükdür, yoxsa özdə yazılan 5-i mi? Paxıllıqla. Paxıllıq olardı, elə gözəl olsun. Yaxşı oxuyur, rəqabəti var idi. Müəlliməmin məndən razı olmağı çox vacibdir. Çünki danışmağı bizə siz öyrətmisiniz. Sizin tələbəniz olduğum üçün belə olmuşam mənə müəllimə. Çox sağ ol. Çox sağ olun. Çox şad oldum sizi gördüm. Çox sağ olun. Allah sizə can sağlığından uzun ömür versin. Çox sağ olun. Hələ ki gəl çatmışam bura. Bu bizim məktəbimiz, oxuduğum Nizami adına bir nömrəli orta məktəbi. Zümrüt gözəlim, mən neçə illərdir, 42 ildir mən buradan çıxmışam, hələ gəlməmişdim. 42? Gəlməmişsiniz? Yox, məktəbi qutarandan sonra elə alınıb, nəsə alınıb gəlməmişəm. Çox həyəcanlıyam sözün düzü. Bu məktəbi, bu həyətində bilirsiniz, nə günlərim keçib. Əslində, məktəb yenidən qurulub, təmir olunub, mənə belə dedilər, məlumat verdilər. Amma inanın, bax bu giriş, sonra bu baxça olduğu kimi qalıb və məktəbin quruluşu içinə girək çox qəribədir. İndi görüm, sinifimizi tapa bilirəmmi? Məktəbi. İçi belə idi, mən oxuyanda da belə idi. Burada şərəf lövhəsi var idi. Bizdə Nizami Gəncəvi adınadır deyə, indi onun məktəb haqqında məlumatlar yazıblar yəqin ki. Amma burada belə idi, yuxarı pləkənlər çıxırdı, burada bu yuşə var idi. Bax, burada olduğu kimi qalıb, bizim burada tədbirlərimiz keçirdi. Fən gecələri keçirilirdi, biz burada himn oxuyurduq, o vaxtı SSR-nin himniydi. Yəni, tədbirlər olurdu, burada keçirilirdi, amma bizim klubumuz da var idi ondan əlavə. Bu təmirdən əvvəlki görünüşü, baxın, çox maraqlıdır. Məktəb belə idi. Aha, necə köhnəlmişdi. Görürsünüz, köhnəlmişdi təbii ki, yəqin bu təmirdən əvvəlki idi. Amma biz oxuyanda yeni tikilmişdi deyə, yəni bu formada, amma görünüşü yaxşı idi. Bu idi bizim otaq. Sinif otağı, yadınızda qaldı. Müəllim otağı da yerindədir. Aha, oy, o illərim vardı. Valla, orada o biri məktəb, siniflər. Aha, bu dəhlizdən keçirdik. O başda piyaner dəstə rəhbəri var idi. Bizim hər fənə görə siniflərimiz dəyişirdi onda. Oy, mənim sinifim. Nə gözəl, yerində qalmaq. Mən burada otururdum, bax, Zümrün. Mən burada otururdum. Partada. Aha. Bu, mən də götürmə eləşim. Bizdə bir qız, bir oğlan otururduq. Bizə qızlar daha yaxşı oxuyurdular sinifdə, mən onu sənə deyim. Biz bir-birimizlə həmişə rəqabət apardıq ki, kim daha yaxşı oxuya bilər. Və bəzən biz eyni zamanda futbola balet edirdik o vaxtı. Demək ki, mən Dinamo Tbilisə pərəstişkar idim. Başqa qızlar vardı, Dinamo Kiyev. Dinamo Tbilis Uduzan günü, mən gərək dərsə gəlməyəydim. Çünki kimin komandası, bir də çıxıb Uduzanda dərs danışa bilməmişdim, belə olmuşdu. O qədər sevdi, o qədər azərkeşliyi bilmiş. O qədər azərkeşlik şəkillərini asırdı. Mən 4 oğlanın içində böyümüşəm və üstəlik də atam, 5 kişi birlikdə biz onlar futbola baxanda, onlar nə yedilər, mən də onların yanında. Nailə xanım, istəmirsiniz çıxıb lövhəyə dərs danışasınız, xatırlayasınız o kimi. Onda siz gidin orada durun müəllimə. Deyin ki, Nailə, buyur səhnəyə. Qoy deyin.
Nailə xanım, rus dilini sevirsiniz, sevirdiniz də, müəlliməsini çox sevirdiniz. Ona görə istəyirəm elə rus dil dərsi olsun və buyurun lövhəyə. Спасибо, Галина Владимировна. Сегодня нам задали стихотворение Пушкина «Мороз и солнце». «Мороз и солнце, день чудесный, еще ты дремлешь, друг прелестный. Пора, красавица, проснись, открой сомкнутые негой взоры, навстречу северной авроры, звездой севера явись. Вечер, ты помнишь, вьюга злилась, на мутном небе мгла носилась, луна, как бледное пятно, сквозь тучи мрачные желтела, а ты печальная сидела. Ай, нынче, погляди в окно. Ай, супер! Элана Алихан, о, бахты я дождала, да? Aa, smiley, ya bunu da düzeldik. Hem bir şey güneş olsun, hem bir şey sevinç olsun. Amin. Amin. Nailə xanımın ilk peşəkar səhniyə çıxışına şahidlik eləmiş Balakən Mədəniyyət Evi bugün yeni siması ilə daha gözəl və möhtəşəmdir. Hanım, bu bizim icra hakimiyyətinin binasıdır. Bu da mədəniyyət evidir. Əvvəl də buradaydı. Eyni formada qalıb, amma bunu elə bir ki, yenidən tikiblər. Mənə belə gəlir. Əvvəl belə deyildi. Belə deyildi. Amma yox, belə idi. Belə idi, amma bina elə bir ki, biraz daha çox təzədir. Elə bir ki, əvvəlkindən. Son illər kütləvi tədbirlər üçün qəribsəmiş bu mərkəz vaxtilə balaca Nailənin ən böyük sınaq meydanı olub. Mən demək olar ki, ilk səhnə fəaliyyətim buradan başlayıb. Yəni, səhnədə də böyük çıxır. Bilirsiniz, o vaxtı mən evdə tək idim, darıxmayayım deyə, həm də ki, inkişaf üçün məni uşaq bağçasına qoymuşlar. Sonra mən pionerlər evinə getmişəm, oradan hər ikisindən burada şeirlər demişik, səhnəyə çıxmışıq. Burada var. Aha, bu mədəniyyət evində. Ona görə mənə gəlir ki, içəri girib baxmaq maraqlı olacaq, həm də nostalji hislərimi coşduracaq. Güzeldi. Biz onda da belliydi. Aa, Arzu Məlim, hoş geldiniz. Sağ olun, hoş geldin. Çok sağ olun, hoş geldiniz. Hanım, ben Arzu Məlimi təqdim edeyim. Arzu Məlim Mədəniyyət Evinin rəhbəridir. Eyni zamanda mənim çok sevdiğim ədəbiyyat müəlliməm Səyyarə müəllimənin oğludur. Təəssüf ki, Səyyarə müəllimə indi Balakəndə deyil, Bakıdadır, yoxsa onunla görüşərdik. Arzu Məlim də burada olduğu üçün, Arzu Məlim, siz məndən yaşca biraz kiçiksiniz. Ona görə mənim burada uşaqlıq xatirələrim çoxdur. Zümrüt xanım bura gətirməyə bilməzdim. Çünki biz məktəbdə oxuyanda biz zala girəcəyik. Orada çox tədbirlərimiz olur. Bəli, buyurun. Zümrüt xanım, bax bu bizim, demək olar ki, həmənki kimi qalıb, amma səhnə bu tərəfdə idi. Bu tərəfdə idi, yerin dəyişib. Aha, səhnə bu tərəfdə yerin dəyişib, təmir olub. Ümumiyyətlə, Balakən rayonu mən görürüm, o qədər inkişaf edir. Çox. Regionların inkişafı üzrə dövlət proqramı qəbul olunan sonra bütün bizim rayonlarımız dəyişib, gözəlləşib. Buranın da bir başqa nostaljisi var. Çünki, baxın, bu səhnədə mən o qədər çıxışlar eləmişəm. Burada mahnılar oxumuşuq, deklamasiyalar söyləmişik. O vaxt 70-ci illərdə müəllimlərin avqust konferansı olurdu. Bağçada mən 60-cı illərdə olmuşam, 70-də artıq məktəbdə idim və məktəbi bitirib institutə daxil oldum. Bax, bu ara yerlərdən biz gəlirdik pionir olaraq, hələ bağçı uşaqları olar. Ara yerlərdən belə gəlirdik uşaqlar, çıxırdıq belə səhnəyə, konferans arası elə bir ki, lirik belə fasilə verirdilər və biz burada şeirlər deyirdik. Nailə xanım, bax, illərdən sonra yenidən Balakənə gəlmişsiniz, yenidən biz bugün, bax, bura gəldik, sizin burayla bağlı nə qədər xatirələriniz var. Mənim üçün çox maraqlıdır, yaşınızın bu gözəl çağında, bu vaxtı, bu səhnədən hansı şeiri səsləndirmək istəyərdiniz? Ramiz Rövşən yadıma düşdü. Buyurun. Yəni ki, bu da bu Balakənə aiddir, orada sevgilisinə deyir, mən də sevgilim Balakəndə belə. Yenə bu şəhərdə üz-üzə gəldik. Nə edək, ayrıca şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik, bəlkə də xoşbəxtdik, xəbərimiz yox. Aradan nə qədər il keçib görən, tanıya bilmədim, məni bağışla. Mən elə bilirdim, sənsiz ölərəm, mən sənsiz ölmədim, məni bağışla.
ölmədim deyirəm. Nə bilim axı? Bəlkə də mən sənsiz ölmüşəm elə, kəfənsiz, qəbirsiz ölmüşəm yenə. Neyse, bax belə. Bəlkə də biz onda ayrılmasaydı. Nə mən indiki idim, nə sən indiki. Ayrıldıq, şeytanı güldürdük onda. Elə o ilin, o ayın, o günündəki, elə bu küçənin, bu tinindəki səni də, məni də öldürdük onda. Ramiz Rövüşəni təbii ki, sonsuz demək olar. Amma neysə, yenə bu şəhər deyəndə onu xatırladım. Yəni o hisslər, təbii ki, nostalji həmişə adama xoş təsir bağışlayır. Və mən də bu saat hisslərim aşıb daşır, coşur, inanın. Səhniyə sənətə bağlı olsa da, Nailə xanımın not dəftəri ilə tanışdığı ömrünün yetkin çağlarında baş verib. Ruhunu dinləndirmək üçün musiqinin sehrinə qapılan Nailə xanım ara sıra piyanonun dillərində də danışır. Nailə xanımın inanclı, mənəvi dəyərlərə önəm verən bir xanım olduğunu bilirdik. Yəqin ki, bu dəyərlərin formalaşmasında bölgə insanların mənəvi saflığının, aşılanan tərbiyənin və nəhayət dərin mütaliyənin rolu var. Amma sən demə, Nailə xanımın yolu uşaqlıqdan məbəddən keçirmiş. Nailə xanım, nə yaxşıma işdə gəlmişik? Demək ki, bu mənim yolumu üstüydü. Mən ibtidai sinifi burada yaxındakı məktəbdə oxuyurdum. Oradan çıxanda biz çox vaxt belə məscidin həyətinə gəlirdik, girirdik içəri. Yəni uşaq olsaq da ibadəti o qədər bacarmırdıq. Həm də ki, mən deyim, o vaxtlar Sovet dövrüydü, çox belə mərasimlərə falan belə icazə verilmirdi. Verilmirdi. Amma biz mütləq bura gəlirdik. Bir də buralar mənim üçün niyə əzizdir? Çünki mənim bu atamla anamın qəbri burdadır. Aha, burdadılar onlar. Ona görə atam çoxdan rəhmətə gedib. Anam isə bilirsiniz ki, 6-7 aydır rəhmətə gedib. Ona görə mən mütləq bura gələndə bura girirəm. Bu çox qədim abidələrdir və dövlət tərəfindən qorunub bu minarə. Görürsünüz, bu aha, təxminən 18-ci əsr olar. Mən bu minarəyə çıxmamışam, amma o vaxtda hər kəs çıxırdı bu minarəyə. İcazə var idi ki? Var idi, hə, icazə var idi çıxmağa. Zümrüd bayaq mən dedim ki, anamla atam burada yatır və mən çox istəyərim gedim ziyarət edeyim onları. Hər gələndə ziyarət edirəm, icazənizlə. Yəni tək gedim. Gitmək istəyirsiniz? Hə, istəyirəm tək gedim. Buyurun, rəhmət edin. Çox sağ olun. Valideyn itkisi hər kəs üçün acı və kədər doludur. Hansı yaşda olursan ol, mənəvi dünyandakı boşluq, içindəki uşaqlıq duyğularının sonu yalnız onların yoxluğu ilə başlanır. Heç kim və heç nə onların əvəzi ola bilmir. Səni ovunduracaq təbir kəlmənin, başdan çəkiləcək bir sığalın dəyərini o zaman daha dərindən anlayırsan. Bəzən dərya boyda kədəri qəlbə sığışdırmaq gərəkir. Nailə xanım, bəs bu parkla bağlı xatirələrinizi eşitmək istəyərdim. Çox gözəl bir parkdır, möhtəşəm bir parkdır. Zümrüd, bu Heydər Əliyev parkıdır. Mən deyərdim ki, Azərbaycanın ən gözəl parklarının bəlkə də birincisidir. Xatirələrim çoxdur. O vaxtı mənim çox gözəl günlərim idi, bu parkın açılışı olan vaxtı. Mənim qardaşım Akif, birinci dəfə o gətirmişdi məni bura. Heç park açılmamışdı hələ, yeni düzəlirdi. Və biz maşınla gətirdik göstərmək üçün. O həm rayon mərkəzi xəstəxanasının baş həkimi idi, həm də ki, Yeni Azərbaycan Partiyasının sədri idi, rayon təşkilatının sədri idi. O gətirdi, o vaxtı gəzmişdik. Ondan sonra demək olar ki, gəlməmişəm. Amma bura çox gözəl bir yerdir. Balakənlərin bir istirahat elədiyi bir yerdir. Bilirsiniz, mən bura rəfiqələrimi çağırdım. Bayaq biz o müəllimələrlə görüşəndə, mən sizdən gizlin bir telefonla danışdım. Mən Rus Dil Ədəbiyyatı İnstitutunda oxuyanda, orada mənə Balakənli qızlar var idi. Oğlan da var idi. Amma qızları mən çağırdım ki, deyim, gəlin parka. Aha, görüşək. Çünki mən sizi bu parka gətirməliydim mütləq. Nailə xanım uzun illərdən bəri Balakəndən olan tələbə yoldaşları ilə görüşməyib. Bu da bir fürsətdir deyib, bugün tilsimi sındırmaq qərarına gəlmişik. Uzun illər sonra rəfiqələrin görüşü bizim üçün də maraqlıdır. Bu qızlarla mən instituta bir oxumuşam. Salam İlikim. Ruxarət Rəngiz Xalisən. Nailə xanım sizin qrup yoldaşlarınızdır. Qrup yoldaşlarımdır, Balakənin Körtala kəndindəndilər. Xalisət, Firəngiz, Ruxarə.
Bunlar Rus dil edebiyatından ders deyirlər, orta məktəbdə indi. Məlmələrdir. Məlmələrdir, onları da çoxdan görmürəm. Firəngiz xanım, baxın, 40 il bundan öncə, buradan gedəndə Balakənə biriniz tanıyırdınız. 40 il öncə, yəni oxumağa... Yəni buradan gedəndə Balakənə... Qrupaya, sinifə girən, qrupamıza girəndə Nailə xanımı o vaxt tanımış. Xanımız, dostlaşmışsınız. Necə bir xanım idi? Balakənlər yığıldı bir yerə, dostlaşdıq, tanıdıq. İndi də maşallah məşhurlaşıbdır. Fəxr eləyirik biz ondan. Bu da bir, bax, bu kitabı mən saxlayıram. Bu institutu qutaran vaxtı bizə kuratorumuz tərəfindən hamımıza kitab verildi və ürək sözləri yazılıbdır burada. Burada Nailənin də, Nailə xanımın da yazdığı ürək sözləri var burada. Göstərək, hər kəs öz arzusu yazırdı bir-birinə kitabda. Mən də yazdım, Rüxsarə, ki, pust vayı jizin akılcayıd radist Rüxsarə. Nailə xanım çox səmimi, mehriban, qəşək bir qız idi. İndi də gözəldir. Həmişə kömək etməyi xoşlayardı. Başqalarından öz savadı ilə, öz qabiliyyəti ilə seçilərdi. Ona görə bu qabiliyyət ona... Həyatda öz layiqli yerini tutmağa kömək etdi. Əlbəttə xatirələrimiz çoxdur, laf həddindən artıq çoxdur. Çünki o vaxtı tələbələri pambığa aparırdılar da. O pambıqda, deməli, biz biraz da mehriban olduq. Çünki bir-birimizi daha dərindən tanıdıq. O vaxt da yadımdadır Nailə. Çay içərkən Nailə üstünə çay dağılmışdı, yadımdadır. Yanmışdım mən biraz. O çox yazığımız gəlirdi buna. Bir fincan çay dağılmışdı, ayağım yanmışdı. Nəşə xatırlayırsınız? Mən də çox arzulurum ki, bu hiç yadımdan çıxmır mənim. İndən sonra belə xatirələr, belə görüşlər çox olsun. Biz Nailə xanımla fəxr edirik ki, bu bizim rayonumuzun bir sakini olubdur. İndi də yadımızdan çıxmır hər bir vətəndaşın qəlbində sevə-sevə. Nailə xanım deyən kimi, amma onu tanımayan yoxdur. Çox sağ ol. Çox sağ ol, əzizim. Var olun. Çox sağ ol. Balakəni ağuşuna alan Qubek dağının bu zirvəsi Nailə xanımın yaddaşında çox xatirələri canlandırır. Biz də Nailə xanıma yol yoldaşı olub, ötən illərin xatirə yolculuğunu bu zirvədə sonlandırırıq. Və Zümrüt, gəldik Balakənin ən ucqar və ən gözəl nöqtəsinə. Heydər Əliyev Parkının zirvəsi deyilə, bura zirvə adlanır. Sonuncu dəfə nə vaxt gəlmişsiniz bura? Sonuncu dəfə... Çox qəribədir ki, mənim bura birinci və sonuncu gəlişim, birinci qardaşımla gəlmişdim bayaq dedim və sonuncu gəlişim də bura anamla olmuşdu. Nəyə görə? Anam axırıncı ayları idi elə bil ki, özünü xəstə hiss eləyirdi. Çıxartmışdıq şəhərə, gəlmişdim yanına və gətirdik bura çay içməyə. Anam maşından düşə bilmədi, xayiş elədik, maşını gətirdilər bura və burada çay dəstgahı elədilər, heç maşından düşə də bilmədi. Biz orada oturduq, anam da maşının içindəcə verdik ona çayını. Axırıncı dəfə onda gəlmişdim. Allah rəhmət eləsin. Bax, dönə bilsəydiniz və bugün xatirələrdə biz döndük, haralarsa toxunduq, hansı məqamlara toxunduq, haralarsa getdik. Bax, dönə bilsəydiniz, ömrünüzün hansı yaşını qayıtmaq istəyərdiniz? Ümumiyyətlə, belə götürəndə mən heç vaxt keçmişlə yaşamıram. Yəni, mən deyim ki, kəş ki, o olaydı, kəş kilərlə yaşamağı sevmirəm. Çünki həyatımda olan yaxşı və pis nə varsa, hamısı mənimdir və hamısı Allah tərəfindən göndərilən həm yasına ola bilər, ya da ki, mükafat ola bilər. Ona görə mən heç vaxt geri dönməyi düşünməmişəm. Amma siz bir sual olaraq bunu verirsinizsə, təbii ki, hamı kimi, Mən də uşaqlığıma dönmək istəyərdim. Ailəmiz hamısı birlikdə idi o dövrlərə. Çox iyi ki, onlara dönmək olmuş. Amma ölüm haqqdır, bilirsiniz. Allahın dan gələn hər şey haqqdır və qəbuldur. Biz həyat davam edir, yaşamaq davam edir. Nailə xanım, çox sağ olun bugünkü günə görə. Çox sağ olun. Mən sizə minnətdaram ki, bax, vaxtınızı ayırdınız o qədər işlərin arasında. Əslində, mənim üçün indi Balakənə gəlmək ağırdır. O Balakənə ki, mən institutda oxuyanda hər ay gəlirdim bura. Hər ay gəlirdim. İndi təəssüf ki, mənə çox ağırdır bura gəlmək. Amma xatirələrim var, gələcəm. Qəbirlərim var, ziyarət eləməliyəm. Yenə gələcəm. Sağlıq olsun.
Hayat devam edir. Hayat devam edir. Geriye dönüp bakanda karşısına çıkan maniyelerin bəzən yeni kapıların açılmasına vesile olduğunu, ucaldığın zirveden nəzər salanda elde ettiğin uğurların bəzən çok kişi göründüğünü anlayırsan. Ümid edirik ki, Azərbaycan telemekanının gelmiş geçmiş en parlak simalarından biri, Respublikanın emektar artisti Nailə İslamzadənin simasında ekranlardan hələ uzun iller Azərbaycan xanımının gözəlliyini, zərifliyi və əsalətini izləyə biləcəyik. Sevimli vəzi tamaşaçılarımız, daha bir verilişimizin sonuna gəldiyi çatdıq. Növbəti həftədə yeni qonağımızla görüşünüzə gəlmə ümidi ilə sizinlə. Sağollaşıram.